13 yaşlı kızın dünyaya gətirdiyi körpənin atasının 15 yaş olduğu üzə çıxıb. Oxu24.com lent.az istinadan bildirir ki, qız illər əvvəl öz atasını itirib. 13 yaşlı kızın anasının 3-cü evliliği olduğu deyilir. O, ögöy ata ilə yaşayırmış. Ailənin çox kasıb olduğu və butulka sataraq dolandıqları deyilir. Qeyd edək ki, uşaq 40 həftəlik dünyaya gəlib. Ailə bu hadisəni örtbastır etmək istəyib və doğum evdə gerçəkləşib. Lakin doğumdan sonra 13 yaşlı qızda qanaxma olduğu üçün məcbur qalıb təcili tibbi yardıma müraciət ediblər. Ailənin çox kasıb olduğu və butulka sataraq dolandıqları deyilir. Elmi tədqiqat Mamalıq və Ginekoloji İnstitutundan bildirilib ki, hazırda hər ikisinin vəziyyəti yaxşıdır.